Selamun aleyküm. Hamını yeni servis vlogundan salamlayıram. Heç vaxt dilimə gətirmək istəmədiyim bir sözdür. Amma mütəmadi olaraq məcbur qalıram ki, bu sözlə yeni bir vloga başlanğıcı qoyum. Yeni izləyənlər üçün deyim ki, bundan öncə də servis vlogları olur. Yəni tək yağ dəyişmə, nə bilim, nakladka dəyişmək kimi yox. Bu maşında dəyişdirdiyim başıma gələn problemlər haqqında danışıram. Yaranma səbəblərini bildiyim, əgər bildiyim varsa nəyə görə oldu belə, onları paylaşıram. Və bunu da deyim ki, bilməyənlər üçün tam dəqiq olaraq maşın Mercedes el diliyle Panorama E-Class 220 2.2 dizel motordu ve universaldı. İndi size böyle bir unikal problem hakkında danışacağım. Hansımızla ki 99% adam karşılaşmıyor. Çünkü böyle pis çıkmasan sürdüğümüz maşınlarda bu böyle bir şey yoktu. Bakın böyle bir problem. Görsüz yazıp nice problems. Aşağıdan da yuxarı xətt qoyub. Bu da nədir? Mən indi hal-hazırda Qubadan qayıdıram. Durub Bakıdayam. Bakıya çata-çatda bunu yazdı. Bundan qabaq mənim taksi vloglarımı izləyənlər bilir. Bəzi taksi vloglarının dajı profil şəklində də qoymuşam. Maşının arxası Passat qalı olur. Prem olanlarda sürməyənlər deyir ki, normal hal deyil. Amma mən bir sürücü kimi bir 8 aydır bu maşını sürürəm. Yani evvelden maşını bu mən aldığımdan beri belə olub. Maşının yeri natəraz olanda, nə bilim soyuq olanda, bir çox hallarda səhər-səhər gəlirsən, maşın arxası yatır. Maşını xodlayırsan 20 saniyə ərzində özün qaldırır kompresor. Kompresorun da sol tərəfdən səsi gəlir, işləməsin eşidirsiz. Sonra səsin kəsir. Və belə deyim, bu problem məndə yarandı dünənləri və təxmin edirəm, amma dəqiq deyil, bunu səhər bilinəcək. Təxmin edirəm ki, Quba yolunda düşdüyüm udara düşdüm. Belə də çox da güclü bir udara düşmədim. Yəni Bakıda 50 min dəfə düşmüşəm bu 8 ay ərzində. Nə bilim, o lükların biraz dərində olan vaxtı düşürsən, ha, düşüb qalxırsan. Yəni elə bir şeylər çox olmuşdu. İndiyənə kimi şükür Allah heç nə olmamışdı. Bilmirəm ona görə mi oldu, bilmirəm yoxsa elə vaxtıydı, yetişdi mi? Niyə oldu bilmirəm və problem də konkret nədədir onu da anlamıram. Çünki söhbət nədir? Qubada olduğum vaxt restorandan birindəydik, çıxdıq. Maşını xoddadım, yazdı. İndi bilməm, səhər indi bunu göstərəcəm. Siz ustaya getməmiş. Səhər maşını xodlayanda indi evə gedirəm. Səhər durub ustaya aparacağım. Burada normalde qırmızı rəydə ekran yazılırdı. Və orada yazılırdı stop, slişkam, niska. Və xodlayırdım kompresor özüm qaldırandan sonra qırmızı avtomatik axıra çatmamış yarıya kimi qalxan kimi avtomatik o sönürdü. Yəni belə deyək də xəbərdarlıq eləyir ki, yəni sürmədə maşının çox aşağıda altı dəyə bilər. Buna görə xəbərdarlıq eləyirdi. Amma indi maşına Qubadan Bakıya gəlib çatana kimi indi hələ buna çatdı ki, nice problems də, yəni burada nəsə qaqaş problem var. Yəni onu demək istədi mənə. Nə bilim Mercedes mənə çoxdan çatıb bu söhbətsəm indi çatıb nice problems olduğu. İndi inşallah səhər gedəcəyik. Paduşkada mı deşik var? Yoxsa kompresor mu işləmir? Çünki əlamətlər çoxdur. Məsələn, maşını adi söndürürsən, sonra bir dənə xətt açandan sonra kompresor öz-özünə xodlanır və normalda çıxartdığı səsin tamam başqa bir formasını çıxarır. Öyrəşmədiyim bir formada səsini çıxardır. Sonra məsələn, Qubanın içərisində oturandan sonra nə qədər sürdüm, xodladım daha doğrusu. Yəni kompresor işləmədi. Bu maşını qaldıra bilmədi. Elə vəziyyətdə də sürdüm. Bir yarım saat 40 dəqiqə müştəri var idi maşında. Müştərini oteldə düşürdüm. Öz qaldığım evə gedənə qədər gəldim, yolda saxladım marketdə, gördüm maşının arxası qalxıb.
Nə vaxt qalxdı, səsi gəldi, gəlmədi, onu eşitmədim. Bəlkə pəncərənin açıq olub ondan eşitmədim, bilmirəm. Karoçi, xəbərim olmadan maşı özünə qalxdı. Sonra gəldim dünənləri gecə. Maşını saxladım, dünən gecə baş verib. Dünən gecə maşını saxladım, səhər durdum. İki maşın oturub. Xoddadım, yenə də eyni şey. Yəni maşın qətiyyən qalxmadı. Kompresor da yalandan orada nəsə işlədi, yüngül vari səsini çıxartdı. Yenə də heç bir reaksiya olmadı. Belə, o yüzdən indi ustaya gedəndə də heç bilmirəm nə deyim ki, qalxır, qalxmır. Karoçi harasını yoxlasın. Bir iki dənə usta bildiyim var, biri elə bizə yaxındır, qamışlıqdadır usta. Düzdür, işin bilmirəm, müştərisi deyiləm, amma orada bir usta var, yaxşı kişidir, sağ olsun. Tamam, başqa şeyə baxır, abis Şunqayazada baxır, nə bilim, salona baxır. O mənə tövsiyə eləyib, bir dəfə Rulivo ustası maşını düzəldiblər. Bir dəfə Karapko ustası deyib, o da yaxşı çıxıb. İnşallah ki, atalar üçdən deyib, yəqin ki, üçümüzdə də özümüzü yanılmarıq. Deyib, burada var, usta gələrsən, baxaram. Mən bir dəfə maşını təz almışdım. Oradan bilirəm ki, mən bir dəfə ona yaxınlaşdım, dedim, bəs belə-belə. O kişi özü də panorama sürür, amma sedan sürür və onda pneuma falan yoxdur. Düzdür, sedanların da pneumayna olanları var, dördü də pneumayna olanları var, yağın olan var, havayın olan var. Karoçi var, amma kişi də sadəsidir, 2008-in panoramasını sürür. Ona görə də ondan məsləhət elədim ki, sən filan ustaya hara gedirsən, bu şey üçün hara gedirsən, sağ olsun mənə məsləhətlərim verdi. Həmən vaxtda onun yanına bir dəfə gedmişdim, abis şumka eləməyə, Mercedes-i söhbətə baxa, Mercedes-i abis şumka eləməyə gitmişdim. Bir dəqiqə burada böyük ehtimal ki, qaya olacaq, bəli, buradadırlar. Maşını təzə aldığım vaxt səhərlər dururdum, hər səhər dururdum, maşın yatırdı, xodlayırdım, qalxırdı, düzdü. Sonra gün ərzində belə bir şey olmurdu. Onunla dedim ki, bəs bəndə belə bir problem var. Dedi ki, mənim ondan başım çıxmır, ustaya göstərərsən, burada yaxşı usta var. Nəsə, o usta da sonra vaxtı olmadı, çıxdım, getdim. Ondan sonra gördüm ki, yox, bunun normal halıdır. Məncə, yəni tam da dəqiq bilmirəm. Ətrafımda da pneumayna belə sürən, Mercedes sürən olmayıb deyə, Lexus olub, o da yağla işləyib. Ona görə də bir soruşacaq, adam bir dərdin deyəcək bir şey deyil də, yəni banal bir problem deyil, hər maşında olan bir şey də deyil ki, deyim ki, 3 dənə, 5 dənə dostumdan soruşasan, axır biri bilə. Yəni ətrafımda belə bir maşın sürən olmayıb. O yüzdən ümid qalır bir dənə ustaya, inşallah səhər gedək. Allah asanını eləsin. Kıstati məhləmizdə də iki dənə bu belə mənim Mercedesimdən var. Bunların da bu Mercedeslərin çoxsunda arxada pneuma olur. Pneumada əsas qoyulub ki, bunun arxası universaldır. Yük vurulanda maşın oturmasın deyə. Biri də bir deyə burada. Karoçi, məhəlləmizdə elə ikisi var. Bu maşın da təzə-təzə populyar olmağa başlayırdı ki, bu gömrük söhbətlərini bağladılar, yoxsa biraz da çox olardı. Belə, videonu çox da uzatmayayım. İnşallah irəliləyən dəqiqələrdə görəcəksiniz. İndi mənim üçün o sabah baş verəcək. Sabah duraq görək. Gedək ustaya görək nə deyir, nədəndir, xərcimiz nə qədər olur.
Ötən saniyələrdə maşından çıxan kompresorun səsini eşitdiniz. Maşın sağ sol tərəfin, arxa tərəflərin hər ikisinin yatdığını gördünüz. Və mən getdim ustaya. Usta da sadəcə olaraq telefonumun zarət qazısı az idi deyə çəkiliş edib sizə tam olaraq göstərə bilmədim proseduru. Normalda mənim servis vloglarımı izləyənlər bilir ki, nə problem olursa olsun, mən çəkib göstərirdim. Yəni, xırda bir şey də olanda bacardığım qədər çəkirdim. Çünki hər ustanın yanında çəkiliş eləmək olmur. Hər usta istəmir, nə bilim, bir sifət eləyir, alınmır. İndi sizə yol getdikcə danışacağım. Nə oldu, necə oldu, nə qədər çıxdı və dərdi nə idi. Aşağı yuxarı mən bilirdim ki, bu maşında problem kompresordaydı. Çünki maşın qalxmır və kompresor əcaib səslər çıxarırsa, 99% ki, bu kompresor idi. Demək, getdim ustaya. Birinci getdim amortizator ustasının yanına. Amortizator ustası dedi ki, qardaşım, nəqd kompresorun işləmir. İki boks o tərəfə göstərdi mənə. Dedi, elektrik var, ged. Onlar sənin kompresoru təmir eləsinlər. Beyində də baxsınlar, kompüterdə aşıbqasını da görəcəklər. Düzətsinlər, ondan sonra gələrsən yanıma. Dedim, okey. Bu prosedurların hamısı da qamışlıqda olub və lazım olarsa əgər, deyərsiz nömrəsini gedib öyrənib deyərəm. Çünki ustanın nömrəsini götürmək yadımdan çıxdı. Demək, salındı maşın kompüterə və sırf girildi kompüterdən bunun beynindəki həmən o pneuma, podveska bölümün içərisinə və orada göstərdi ki, demək, bu kompresorun daxilindəki təzyiq zəifdir. Usta dedi ki, xərci olacaq 160 manat. Dedim, son yerə, dedi, 150 manat eləyərəm. Dedim, Allah köməyin olsun, elə. Ustadan soruşdum, dəqiqləşdirməsin. Dedim, bəs usta, üstdən çıxma alıb qoymaq daha rahatdır. Dedi, yox. Yəni, bax, deyir, məsləhət sənindir, amma mən bunu kompresorun içərisində təmiz detallarına yığıram və 6 ayda zəmanat verirlər. Dedim, əfsə, əgər belədirsə 6 ay zəmanat verirsənsə, yəni, bazarda işlənmiş mallar bilirsiniz də, aparırsan. Elə detallar var, deyir ki, yoxla yanımda. İşlədirsə sənindir, işləmədirsə mənimdir. Maksimum bir gün. Elə detallar var ki, deyir ki, qədər şirket, bir ay, nə bilim, 3 gün, 5 gün, 20 gün. İndi baxır da detaldan detal fərq var. Gətirərsən, mal mənimdir. Yəni, atmetkasını qoyur. Məsələn, mən pakradarım. Qoyanda dedi ki, bir ay zəmanət verirəm. Qoydum, bir ay da keçib işləyir də. Bundan sonra aparıb onu qaytarmaq olmur. Zatən siz gedib tədəsin də alsa, sizə o buydu zəmanət heç kim verməyəcək. Əl qərəz. Dedim, yıx. O şimdi uçenik girdi, söktü, çıxartdı. Demək, balaca bir, belə bir barometr deyim ona, yoxsa nə deyim, təzyiq ölçən. Saldı ona çöldə. Sonra kompresora booster-la tok verildi və təzyiq göstərdi 5. Dedim, usta normativ neçə olmalıdır? Dedi, minimum 14 olmalıdır təsvir edin. Yəni, mənim kompresorum düşmüşdü 5-ə. Qaraca, üst tərəfin, onun iki tərəfi olur. Üst tərəfin açısı, dedi, qardaşım, bu püskündədir, yuxarısı yanıb. Böyük ehtimal ki, alt hissəsi də yanıb. O, abmotka belə misdən olan şeylər var. Məsələn, starterin də içərisində olur. Onun mini variantı da bu, belə bir yer var idi. Alt hissəsində. Alt hissəsində açdı, söktü, dedi, yox, qardaşım, bu yanıb. Bu əmələ gələn deyil. Yəni, bunu yığmaq elə 250 manatdır. 250 manatı sən 150-dən 250-yə qədər də kompresorlar gedib birini ala bilərsən. Yəni, bunu yığma mənası yoxdur heç. Məsləhət də görmürəm. Yəni, bu tullanasıdır. Dedim, etsin. Dedi, neyim? Dedi ki, bəs gedib təhsil almalısan. Daha doğrusu, üstdən çıxmasını almalısan. Ged qiyməti öyrən. Getdim, öyrəndim. Bir yerdən dedilər mənə 200 manat. Sonra ustanın senikonu yadına saldı ki, bəs usta bizdə özümüzdə var. Bir də ona baxaq. Dedi, baxaq. Şimdi çıxartdı özün üçün. Onda göstərirdi 10. Uzun sözün qısası, öz kompresorun yığdı.
daş 16 atmosfer, atmosferdi nədir, karosada 16 göstəricisi, bilmem o PSI ilə ölçülür yoxsa nə ilə ölçülür, o yüzden 16 göstərdi göstəricisin, 6 ay zamanatı da yazdı verdi. Maşın demək üzərinə quraşdırılan kimi indi çöldən çıxanda sizə göstərəcəm. Sən demə mənim pnevmam elə 20 saniyə 25 saniyə normalda qalxırdı. Yəni mən 7 aydır istifadə edirəm bu maşını. Əvvəldən bu problem də bu maşında olub. Yəni səhərlər gəldim, yatırdı 90% hallarda. İstəyir düz yerdə saxlayım, istəyir əyri yerdə saxlayım. Səhərə artıq maşın otururdu. Və bir 20 saniyə 25 saniyə tam olaraq qalxıb dolurdu. Sən demə bunun elə zəifliyindən imiş. Amma usta onu elə yerinə taxan kimi poluna oturmuş maşın hardasa 7 saniyə, 6 saniyə tam olaraq doldu qalxdı və kompresor o qədər də səsli işləmirdi. Çünki o qədər də naqruzkaya düşmür. Həm də onun burasında relə olur, beynin yanında relə olur. Belə bir dənə belə böyük bir onu da dəyişmək lazımdır. Onun da qiyməti 10 manatdır. Əli qərəz öz demək kompresorun yığıb verib ustanovka ilə bir yerdə 170 manat. 10 manatda həmən oraylarını aldım. Oldu 180 manat. Maşın hələ ki qalxdı. Və mən maşını oradan çıxardandan sonra mənə dedi ki, ged indi mütləq şəkildə paduşkaları və yoxlatdır. Çünki deyir, sənin paduşkaların işləməyəndə düzdür, kompresor onu doldurur, amma kompresor gücə düşəcək. Sonra mən onu zəmanət verə bilməyəcəm. Yəni, hər dəfə doldur, qalx, elə olmur. Paduşkalarını mütləq dəyişdir. Yəni, deşiyi varsa, kompresor daim işləyəcək, kompresorun təzdən yanacaq. Sonra yenə də gəlib kompresor axtaracaqsan. Qayıtdım paduşka ustasının yanına, amortizator ustasının yanına. Dedi ki, belə yoxlamaq olmur, o açıb sökülüb çıxmalıdır, ondan sonra onu yoxlanmalıdır, üstündə yoxlamaq olmur. Mən indi nə dərəcədə düzdür, nə dərəcədə səhvdir, yəni başım çıxmır. Belə dediyi kimidirsə, məntiqə batandır, yəni açıb söküb onu üstündə eləmək olmursa olmur. Yəqin ki, nəsə bilir, yəni bu iş əgər üstündə yoxlamaq olsaydı, yəni pulundan niyə keçir ki, açıb sökərdi, pulunu da alardı məndən. Yəni, sağ olsun ki, əgər belədirsə doğrudan da, və inanıram ki, belədir, ağla batandı. Arası sökmədi. Dedim, bəs necə bilmək olar? Dedi, heç nə, çox sadə. Gecə yatırsan, səhər durursan, maşının hansı tərəfi yatıbsa, həmən tərəfində paduşkası dəyişilməlidir. Dedim, bu qədər sadə, dedi, bəli, bu qədər sadə. Bu, yoxlanış qaydası belədir. İndi, Mercedes-ə görə belədir. Bilmirəm, indi rəylərdə yazarsınız, kimisə paduşkası olubsa, pneuması olubsa, hava ilə işləyən, yəni yağ ilə işləyən bəzi paduşkalardan söhbət gedmir. Onlarda sistem başqa cürdür. Hava ilə işləyənlərdə sizdə necədir vəziyyət, necə olub, başınıza nə gəlib və yoxlayatdıra bilmisinizmi üstündə ola, zəhmət olmasa rəylərdə yazarsınız. Hələ ki, xərcimiz 180 manatdır. Yəni, paduşkanın da dəyişilməsi, səhv eləmirəmsə, 150-180 manat arasıdır. Amma paduşkanı düzəldib dəyişirsə, ona bir il artıq zəmanət verirlər. Mən bir yerdən öyrənmişəm 180 manat. Bu günləri o başqa bir ustadan soruşdur. Ustanın özündən soruşmaq yadımdan çıxdı bu amortizatora baxan ustadan ki, bəs dəyişsən, işdə problem olsa səhər neçə olacaq? Da onu soruşmaq yadımdan çıxdı. İşdə əgər paduşkadan olsa, siz əlbəttə ki, irəliyən saniyələrdə paduşkanın dəyişilməsini və xərcin rəsxodunu görəcəksiniz. Yəni, pnevma haqqında bu qədər. Pnevmada gördüyünüz kimi aşıqbəsi artıq yoxdur, amma SRS niyəsə yanıb. SRS-ni də yoxlatdırdım. Elektronik problem. Sağ tərəfin tərəzisini göstərdi. Dedim ki, bəs sağ tərəfin tərəsi mənə lazım deyildi, onu ləğv eləmək olar. Dedi, olar. Onu ləğv eləyib, sonra onu proqramlaşdıracam. 30 manatda xərci var. Böyük ehtimal ki, bilmirəm. İndi o qədər də vacib bir şey deyil. Prosta hər dəfə xodlayanda bu problem çıxır qap gözümün qabağına.
O yüzden o problem çıxanda əsəbləşirəm. Yəqin ki 30 manat düzəldib aparıb o problemi də aradan qaldıracağım. Böyük ehtimal ki onu da bu servis vlogunda siz görəcəksiniz. Belə izləməkdə davam edin. Bu videonun çəkilişi üçün belə deyək. Artıq 180 manat xərcləmişik. İrəliyən saliyyənlərdə də nə olacaq, nələr olacaq, hələ ki bilmirəm. İnşallah ki paduşka olmaz. SRS problemini görərsiniz. Başqa da görək nə olur. Bir də yaddan çıxmamış deyim. Demək anidən bu zajqalka yeri xarab oldu. Burada tok yox idi. Bilirsiniz də yəni taksi şoför üçün vacibdən vacib olan bir detaldır. Yəni bütün günü demək olar ki telefon zaryatkada olur. O yüzden bunu saxlamaq qeyri mümkündür. Yəni nədə də problem olur olsun bunsuz hərəkət eləmək olmur. O raziyomda tok yox idi. Onu düzəltdirdim və 10 manatı ona görə verdim. O prosedur daha da asa bir 15-20 dəqiqə çəkir. Ki bura sökülür, bura sökülür. Bunun altından normalde onun işi daha uzundu. Sadəcə olaraq səhv eləmirəmsə burada arxa tərəfdə də məndə bunun arxasında yəni müştərilər tərəfdə orada da bir dənə belə raziyon var məndə prikurvetildə yəni bu zajqalka yeri belə deyək. Orada da var, bir dənəsi də bagajda var. Arxadan, arxa çünki işləyirdi. Arxadan bunun altı ilə bura tok gətirdi. Ömrü bunun xərci oldu 10 manat. Yəni belə bir xırda bir işdə gördüm. Əgər kimdəsə işləmirsə bura söhbət panoramadan gedir, başqalarını bilmirəm. Panoramalarda işləmirsə onu gedin düzəltdirin. Yəni xərci 10 manatdır. Elə biləm ki bütün elektriklər onu bacarır və eləyə bilər. Siz də bilməm arxada varsa çox asandır. Oradan bura altdan tok çəkdi. Problem aradan qalxdı. Demək videomuzun həmişə bu servis videolarımızın içində özünə məxsus yeri olan yağ dəyişimidir. Onu gedir eləməyə. Niyə hər videoda o düşür? Çünki maşın çox sürülür. O yüzden də yağı vaxtı-vaxtında dəyişirik. Yağı da dəyişəndən sonra 8400 sürmüşəm. O da 400 niyə keçdim? Ani tur gəldi, rayona gedəsi oldum. Elə dünənləri 510 km maşın sürdüm. Yoxsa dünənləri əslində dəyişməliydim. Hər qərəz, indi gəlmişik yağımızı dəyişməyə. Niyə apıldan girdiyimi gördünüz yəqin. Yəni videoda altında bəzən ünvanlara soruşurlar. Ünvan yerinə Masterclass Əhməd deyəsəz çıxır. Belə də siz gəlmək istəyirsiniz, yolun soluna baxa-baxa gəlirsiniz. Gəlirsiniz və burada Masterclass'ı görürsünüz. Verirsiniz içəri, yağınızı dəyişirsiniz. Və yağ filtrimiz. Yağımız da 7 litr 2-3 çıxdı. Yenə də biraz çoxalma var. Thank you.
bütün mayalara da bakıp dabafka olmuş. Yağlarımız da geldi. Salam Serhan. Burcu'cum dedim. Değiş kardeş. Ve kanser filtremi de değiştirelim. Çünkü kesin hava yok, zömerli hava vermiyor. Gör ne necə Sərxan, şiver. Şiver Sərxan. Bəh, bəh. Yağın rəngi gönlünüzə dəyişdi. Oldu qatı. İndi kommentlərdə yazmayın, orada boş şeydir, nə bilim, nədir. Ana Sərxan müəllimi biləndir. Sərxan müəllimin sözlümün ağzı zəhərlər. Kesən dəvə bir növət deyəsən gəldi. Kesən dəvə deyəsən bir növət gəldi. Sərxan müəllimin nömrəsini istəyənlər yazsın, göndərim sizə. Mənim adımı verin, yaxşı hörmət eləsin sizə. 5 litre o, litre yarım da buradan götürəcək Sərxan müəllim. İndi oradan çıxacaq bu nehrə. Baxın, va. Gördünüz rəngləriniz fərqləndi. O bu təmiz nehrədir. Alpin nehrə yağları. Gördünüz? Mənə belə baxan yox, dayım Mercedes. Mən sənə elə baxan. Mənim özümə baxan lazımdır. Qiymətləri birazdan deyəcəm sizə. Əsas məsələ indi motorxanaya yoğurur. Qayıtdıq zavod vəziyyətinə. Eşq olsun. Qardaşlar, gəlmişəm indi, üzrlə hesab edin. Evdən çəkirəm, maşında çəkməyi unutdum. Demək, 110 manat
Yağım elədi. 110 manat da hardan olur? 6,5 litr. Vuranda 17'ye. 17 manat alırım litrin. 110 manat. Bunun üstüne gəlirik. 25 manat. Hava filtri 15 manat. Salon filtri 15 manat. Malın yağ filtri yox. Buradan çıxaq 3. 12 manat. Filtr 5 manat da zəhmət haqqı. 167 manat. Məndən nə qədər aldı, neynədi? İndi mənim xüsusi endirimim oldu. Sağ olsun, Allah razı olsun. Gedin siz də yararlanın. Yəni nə yağdan, nə filtrlərin orijinallığından heç bir şübhəm yoxdur. Siz də gedib görərsiniz özünüz. Dəfələrlə olub yanımda Alpin şirkəti özü belə gətirib yağını da verib. Filtrlərdə də heç vaxt burulma, əyilmə, yəni yağ filtrləri bəzən çıxanda baxa bilərsiniz, o araları burulur belə filtr. O ziyandır motora. Eynən də hava filtri içində burulur. Bir dəfə getdim 15-17 manata filtr aldım. Yəni onda maşın düz əməlli nəfəs ala bilmir. Tembol indiki maşınların əksəriyyəti turbo ilə təchiz olunub. Ona görə də turboya bir nömrəli hava lazımdır. Təmiz hava və düzgün gedən hava. O filtr orada burulur, düz əməlli havanı da ötürə bilmir. Odur ki, diqqətli olun. Gedin. Deyin, Türkiyənin kanalında görmüşəm. Sizə də müəyyən qədər endirimlər olacaq. Demək, yenə gəlmişik elektrika diaqnostika üçün. Problemimiz də nədir? Belə bir yüngülvari problemdir. Belə bir şeydir. Prosta tək başına həll olası bir şeydir. Görürsünüz bu problemlər. Hansısa bir dənə işığa görə 7 dənə problem düşüb. Görürsünüz, yəni bir dənə hansısa qabaritlərdən və yaxud da hansılardansa bir işləmir. 6 dənə ona görə səhv düşüb. Görürsünüz. Zadni qabarit nə? Yəni arxa qabarit sağ tərəf. Aşağıda da yazıb ki, rezerv xoddanı. İndi onu sizə göstərəcəm. Rezerv nə deməkdir? Sonra arxa qabarit sol tərəf. Yenə də deyir ki, rezervi də yandırmışıq. Tarmazno işıq sağ tərəfi yanmır. Rezervini işləyir. Sol tərəf tarmazno rezerv işləyir. Tarmazno fanar sileva. Sol tərəf tarmazno işıq da işləmir. Sağ tərəf qabarit zani. O şimdə arxada bir dənə problem oldu. Bu heç, bunu da çalışdıracağım, həll edeyim. Bu 6 ay düzgün məndən yaşayır bu problem. Ola çalışacağım, həll edeyim. İndi ustalardan biri otursaydı maşını arxada biləcək ki, hansı yanmır və nəyə görədir bu problem. İndi biraz qabağa verim maşını. Arxadan sizə göstərəcəm, nə işıqları yandırım. Qabarit burada yanmalıdır. Rezerv burada yanır. Qabarit yenə də burada yanmalıdır. Burada lampçıqa yanır. Görürsünüz. Eynən də tormuzu. Tormuz verəndə bura yanmalıdır. İndi tormuz verəndə qabarit bu biraz da tüntəşir. Tormuz da keçib bura. Eyni şey də buradadır. Amma ümumi olaraq hansısa bir lampçıqalardan biri yanmır. Həmən o lampçıqanı sadəcə olaraq tapmaq lazımdır ki, hansı lampçıqadır və onu dəyişəcək problemlər hamısı aradan qalxmalıdır, səhv eləmirəmsə. Yəni, məndə olub bir dəfə arxa qabarit biri yanmırdı. Yenə də bu bunun kimi. 6 dənə hamısını aşıbqa düşmüşdü və bütün sistem dəyişir. Qabaritlər və tormoz hamısı keçir ortaya. Amma normalda ortada bir dənə şey yanmalıdır. Arxa dumanlı işıq yanmalıdır. Yəni arxada normalda başqa heç bir işıq yanmır. İndi maşın düzələndən də sonra tormoz, qabaritlər, zatlar hamısını göstərəcəm sizə. Burası səhv nədə oldu? Mən gələ bu videonun əvvəlin axşam çəkərdim sizə.
daha aydın göstərə bilərdim. Amma əsas bu problemləri gördünüz. Özü qorxudu beləməyin, biriniz dəvədə Mercedes sürürsünüzsə, yəni bir lambıçıqaya görə bu da problem olub. Amma bəzi lambıçıqalar var, məsələn, səhv eləmirəmsə, elə tarmazının lambıçıqası olmalıdır. O lambıçıqanı dəyişmək olmur. Lambıçıqanı dəyişmək üçün xüsusi payar şik lazımdır. Xüsusi payat aparatı, kislotalar zatları lazımdır. Dəyişmək biraz çətindir. Çox vaxtı plata qarışıq tarmazını dəyişir. İndi gəlmişik ustaya, ustanın da yanında həmişəki kimi. Bəlkədən maşınlar. İndi işimizi qutaraq, işin qutarsın yaxınlaşacaq. Problem tapıldı. Gördüyünüz kimi əriyib. Bunu da bilmirəm mən. Servis vlog olanda səhv eləmirəmsə göstərməmişdim. Mən maşını alanda bunda belə bir problem oldu. Və mən bunu getdim. Əslində bu plata dediyim. Plata zbor dəyişilməlidir. Yaxşı halda, yəni gedirsiniz bazardan bu üstdən çıxma orijinal alırsınız. Lampıçıqanın özündə dəyişirlər, amma asan çıxan bir şey deyil. Yəni bunu buradan dartsaz da, neynəsəz də, bunu buradan ancaq yerindən, dibindən qırıb çıxarda bilərsiniz. Yəni bu nə burulub, nə heç bir fəndlə bunu buradan çıxarmaq olmur. Bu xüsusi adi payka ilə də, xüsusi bir başqa cür payka ilə də hər usta da bunu eləyə bilmir. Bax, dəyişdiyi yerdən bütün böyür başı əriyib. Hətta indi birazdan sizə arxa stopun, məndə birisi də arxa stop iki yerə bölünüb. Yarı bagajın üstündə qalır, yarı maşın kuzasının üstündə qalır. O, həmən o kuzanın üstündə olan stop, hansı ki bu oradan çıxıb, onun da içində ərimələr gedib. Yəni, mən bu səhvi elədim. Siz bu səhvi eləməyin. İndi də usta da mən yalandan deyir ki, bəs mən də dəyişə bilərəm onu. Amma istəmirəm ki, sənə Xəzər TV-də əzadda göstərsinlər. Yəni ki, maşının yansın. Deyirək, ondan sonra ged al, onu gətir, dəyişim. Elə hazır mənə göstər YouTube kanalında. Vəssalam. Dedim, mən yaxşı oldu, gedirəm usta. Nəsələ, gedək indi Vasimoyan bazarına. Vasimoyada yaşamağın üstünlüklərindən biri. Bir dənə maşın bazarımız var, bir dənə Vasimoyan bazarı var. Hər şey əl altındadır. Vasimoyan bazarında da %90% olmalıdır. Olmasa, bu iş qaldı sabaha, gerək gedim. Elitdən alım, gətirim qoyum üstünə. Amma inşallah ki, olar. Biraz tapılması niyə çətindir? Çünki məndə furqondur. Dediyim kimi, stoplar yarı-yarıdır deyə, ona görə də çox yerdə yoxdur. Yəni, adi panorama üçün istənilən yerdə var. Hətta bu qamışlığın içərisində Mercedes-in ölüxanası var, bir dənə tükən var. Demək olar, elə hər şeydə var. Prosto bu satılanmalı deyil deyə, çox da hər yeri onu gətirib eləmir. İndi əsli görəndən sonra başa düşürəm ki, mənim faram niyə əriyib, niyə yanıb. Qardaş, belə perezilka eləməyin. Buna bax, sən demə buna buradan başqa şeylər atıb. Görsünüz, lampıçıqa başqadır. Bu da orijinal. Üstdən çıxma, pavarotnik qalbi yerində, görsünüz. Lampıçıqalar eyni olmalı, bu başqa lampıçıqadır. Buradan perezilkalar olub. Gəlirsiniz, bir dənə 20 manat verirsiniz, belə səliqəli bir iş gördürürsünüz. Yoxsa elə gedib ona verdiyiniz pula, aynən bunu perdilka ilə nəminə 20 manat sizdən pul alacaq. Ondan sonra gedin elə bir dənə üstdən çıxmanı alın, rahat bilin ki, orijinaldır, üstdən çıxmadı.
Karası belə hələlik rəsodumuz 20 manat, yəqin ki bir 10 manat da suda alacaq. 30 manatla başım bağlayacaq bu məsələnin deyə ehtimal edirəm. Bilmirəm dəqiq necə olacaq. Çünki problemlər çox çıxır amma böyük ehtimal ki elə bir dənə budur. Bu da məşhur bazar. Nə qədər buradan YouTube-da, TikTok-da ictimailəşdirsələr də deyəsən hələ də burada pul yığırlar, bilmirəm. Yaxınlaşaq qabağa görək nədir. Demək gəldiyim servisdə qalmışdıq. Servisdə o gördüyünüz kimi Neonun kruqundan üzü Koroğluya gedəndə orada bir dənə təzə açılan svetofor var. Svetofor keçəndən sonra Porsche-ni görürsünüz, o Porsche-ni keçdiniz. Elə qalmışdığın işarəsini görəcəksiniz sağa. Bir buradan ora yol var, bir də başqa yerdən var. Prosto orada trampolin çoxdur deyə sağa şinəsi oradan keçməyin. Öncəyərsiniz, girirsiniz bura. Düzünə gedirsiniz. Artıq bir çox işlərimi burada gördürürəm. Həm yaxındır, həm ustalar da yaxşıdır. Gəlsiniz burada elektrik diagnostik. 055-5-1-12-06. Bəli, bu da 7 problemlə cəmi biri qaldı, o da nakladqadır. Onu da bilmirəm, bu vlogda, gələn vlogda, hansı vlogda olacaqsa çəkib onu da sizə göstərəcəm inşallah. Demək 10 manat da ustaya verdim və beləcə işimizi bitirdik. İnşallah bu tip videolar sizə maraqlıdırsa sizdən like şəklində, yəni bəyənmə şəklində bir dəstək gözləyirəm. Videonu bəyənin, çünki videonu bəyənməyəndə başqa adamların qarşısına çıxmır və mənim servis vloglarım çox aşağı düşür və bu mənim ümumi olaraq YouTube statistikama təsir edir. Yəni bundan sonra servis vlogu da yox, başqa bir vlogu da qoyanda artıq ona o qədər də baxış gəlmir. Çünki YouTube bilmir ki, bu bilir, amma o qədər də bilmir. Yəni elə bilir ki, da Türkiyənin videolarına maraq azaldı. Da Türkiyəli az göstərmək daha bir yeni və yaxud da köhnə bloqerin videolarını tövsiyə eləməyə başlayır. Yəni ona görə də yəni xərc çəkirsən, gəlirsən, hər ustanın yanında video çəkmək olmur. Buna baxmayaraq gəlirəm, çəkirəm, qılıqlarına girirəm. Yəni bir like məncə çətin deyil. Yəni demirəm adama 10 manatdan atışın, kömək eləyin, kanala dəstək olun. Bir like. Çox sağ olun, bu videodan da bu qədər. İnşallah daha nələr maraqlıdırsa deyin, çəkək. Maşına aid çalışıram. Servis vloglarında başıma gələn bütün hadisələri çəkim göstərim. Adi xırda görürsünüz ki, yəni lampıçka dəyişmək başqa cür lampıçka dəyişmək deyil. Yəni plata qarışıq dəyişir və yaxud da payka eləməyin. Yəni bu tip şeyləri eşidirsiniz. Mən özüm də sizlə bir yerdə öyrənirəm və öz təcrübəmlə sizinlə bölüşürəm. İnşallah gələn videolarda səslənərik. Sağ olun, özünüzə yaxşı baxın.